Kazımov Anar Xatıroğlu 1 mayda itkin düşübdü. Bəlkə tanıyan, bilən varsa, bəlkə Anar bizə baxır, bəlkə Anarın hara getdiyindən xəbərdar olanlar var. Bizimlə əlaqə saxlasınlar. Qaynar xətlərimizi görürsünüz. Sosial şəbəkələrdə hesablarımız var. Vahidov Səliyyəddin Faiqoğlu axtarılır, Ucarda itkin düşüb. Əliyeva Könül Canpolat qızı 6 mayda əslində itkin düşməyib, ey? Bəli. Mən gedirəm deyib. Bəli. Məni unudun. Məni unudun deyib. Xoşqam xan, mən təklif edirəm ki, bu şəkil yox, bunun bəzəksiz və normal həyatdakı olan şəkili qoyulsun. Çünki bu toydan olan şəkildə qadınlar da hər dəfə toyda bir cürə bəzənirlər, ona görə tanımaya bilərlər. Əşi, tanıyıb yəni, nə dəyişəcəkdi? Mən onu anlamıram ki, tanıdılar nə dəyişəcəkdi? Adam, yəni, Əli inanmır. Dəyişisin. Sizə Əli mən bir söz deyim. Qadın elə belə getməyib. Bax, burada, bir şey var burada. Burada Seyran müəllimin yeri məlum. Burada olsa deyərdi ki, mən bilirəm hardadır. Mən belə həyəcanlanıram Əli ilə deyəndə. Deyəcəkdi ki, mən bilirəm hardadır. Türkiyədə boğazda əyləşib. Adekvat. Yəni. Yox, indi bu da adi telefonda yazılmış bir şeydir də Elmir bəy. Axı bu qədər niyə yəni bu qədər biz hər şeyi sanki real görmüş kimi danışırıq. Yəni bu qızı sata bilər məsələn bu adam bunu. Bu adamın özü ilə getməyib bu. Qadınla bir mən reklam arasında biraz danışdım. Bu oğlanın özü ilə getməyib. Sizin xəbəriniz varmı? Sizə mən bir söz deyim. Başqa bir adam telefonla danışdı. Qaynanasına müraciət eləyim. Xanım, bax siz özünüz bayaq dediniz ki, münasibətiniz çox yaxşı olubdur. Sizlə çox gözəl münasibətiniz olub. Xahiş edirəm, zəhmət olmasa hər şeyi olduğu kimi ətraflı deyin, doğru deyin. Əgər sizin münasibətiniz, yəni, ay xanım, denən ki, o türk var idi, zəng elədin. Dedin ki, mənim gəlinim yanındadır. Sənə nə dedi o türk, onu denən. Dünən mənə nömrədən zəng gəldi. Nömrə yoxdur. Aha, gizli nömrə. Türk dedim. Maya sənsən, dedim bəli. Aha. Arama, xanım bunu arama, bu mənim karım. Mən ağzıma... Nə danışırsın? Ay Maya xanım. Sənin hardan karın oldu dedim. Onun iki dənə çocuğu var. Nə karı, kar nədir? Nə danışırsın? Bir dəqiqə, Əli, bircə dəqiqə deyən. Söydüm onu ağzıma gələni. Xətti var, Əli, sakin. Söndürdü telefonu. Nə karı, kar nədir? Yəni, indi bir dəqiqə, Maya xanım. Siz özünüz qıza zəng eləmişdiniz. Axı, qızın telefonu yox idi? Gizli nömrədən zəng eləyir. O, mənə gizli nömrədən zəng eləyir. Neçə gün sonra, yəni, qaçışından bir gün sonra... Dünən. Dünən, deməli, 6 mayda itkin düşüb, dünən də aynı 11-i. 5 gün. 5 gün sonra bir dənə kişi zəng elədi sizə ki, bu qadın artıq mənim həyat yoldaşım. Hara deyir, gedib şikayət edir. Dedim, səni nazirliyə verəcəm, hər yerə. Deyir, hara şikayət edir, zəng elə. Nə adla verəcəksiniz, ay Maya xanım? Nə adla, adın nə qoyacaqsınız onu verəndə? Nə? O adam sizin keçmiş gəlininizi aldadıb çantaya qoyub qaçırmayıb, ha? Onu siz nə adla verə biləcəksiniz? Siz nə bilirsiniz, Elmir bəy? Bu qız özü ağılı başlı minik tutub gedibdir. Elmir bəy, burada bütün... Burada mənə elə gəlir ki, o türkdən daha çox elə bu könülün bu adımını aydınlaşdırmaq lazımdır. Xeyr, tam əksinə. Könül yuvasını uşağın qoyub gedibdir. O türkün, burada türkü biz nədə ifam eləyə bilərik ki? Ay, Elmir bəy, mən sizə bir şey deyim. Hansı qadın istiyi yuvasını səhər saat 6-da dəyişər, durar bir təyərlə minə çıxıb gedər, evdə oturmuş qadın. Özünüz bayaq demədiniz, iki gəlin gəlmişdi ha bura. Yadınızdadır, öz isti yuvasını nə qeçək qoyur. Xeyr, o isti yuva deyil, əzizim, orada başqa proseslər var idi. O qədər elə ailələr gəlirlər ki, orada başqa proseslər var idi. Siz Maya xanımı günahlandırırsınız. Mən Maya günahlandırmam, mən deyirəm, bu oğlan kimdirsə, bütün sirlər bu oğlandadır. Çünki bu adam bunu gəlib götürüb, aparıb təyariyə. Bu adam uzaq başı gəlib sizə deyəcək, bu taksi sürücüsüdür. Elə deyilə, bu şaraşdırılmalıdır. Olsun, mən də deyərəm. Nə var? Əlləri yığılır, o sudurğa tutur, əlləri belə yığılır, ayaqlar yığılır. Mən onu nə qədər müalicə elətdirmişəm, nə qədər nerv patologları aparmışam. Yəni, nə demirsiniz? Deyirsiniz ki, epilepsiya tutanda aparıqdılar, təyariyə mindiriblər. İsteriya da ola bilər əslində. İsterik də ola bilər, bəli, əlləri qıcaqsın. Yox, Maya xanım, deyil. Axır vaxtlar mənə deyir ki, mama, mən başım çox ağrıyır. Əsəbləri necə idi əsəbləri? Əsəbləri dəyişət pisiydi, dəyişət. Bəlkə bu baş ağrı həkimidir, siz onu yalanan taksiyyət. Buna necə yaxşı baxmışsınız, əsəbləri üç gündə olub. Bir saniyə, ay xanım, ay Maya xanım, biraz özünüzə gəlin, özünüzdə zəhmətkeş qadınsınız. Ay xanım, bu epilepsiya, əsəb xəstəliyi bunu Kürdəmir aparsın, ey Türkiyəyə təyariyə yox. Bəli.
Gelin müalicə almağa belki o da olabilir. Bir de Xoşgəlam xanım, mənə də maraqlıdır. Məsələn, bu kızın bir yaxınları yoxdur. Bir ata, ana, qardaş. Ana var deyir, ana özü ağır vəziyyətdədir. Danışdı ana. Ana dünən skoro gəldi, ana pis vəziyyətdədir, atası rəhmətə. Ay Ramal bəy, qardaş neynəsin buna? Qardaş könül hərriyəndir. Həbbəsin öz ailəsi. Qardaş getsin, baxsın qeyrətini çəksin. Necə yəni neynəməli? Ay Ramal bəy, bu uşaqlara gəlsin, sahib çıxsın. Necə neynəməli? 9 ildir ki, o qardaşa aidiyyəti yoxdur. Bunun artıq 2 evladı var. Bu insanın özünün bilərəkdən, məqsəddən sahib çıxmalıdır. Elmir bəy, valide sahib çıxmalıdır. Gəlsinlər, axtarsınlar da qohumlarda. Elmir bəy, qohumlar söhbətində elə xanım var. Siz nə danışırsınız? Könül itmiyib ha. Bir insan, bir qadın, bir kişidən, Elmir bəy, bir qadın bir kişidən ayrıla bilər. Kimləsə ailə həyatı qura bilər, kişidən ayrıla bilər. Amma qardaş, ömür boyu bu qız qardaşın namusudur. Siz nə danışırsınız? Bir dəqiqə, deyək. Siz nə danışırsınız? Elə şey yoxdur. Ki, hamı öz ailəsini saxlayır. Bəs mən də ona görə deyirəm ki, məsələ araşdırılmalıdır. Bu oğlan elə bütün bu hərəkətlər eləyən pis adamlara qarşı. Əziz dostum, ömür boyu evində olan bir adam, ömür boyu evində olmuş bir qadın nətər oldu burdan risk elədi, durdu oturdu təyyarə getdi İstanbula. Çox rahat oldu. İstanbulun aeroportu Bakının yarısı qədərdir. Hardan tapdı bu? Çıxışı hardan bildi? Deməli burada planlama var, deməli burada qarşılama var. Kim planlayıbdı? Bu oğlan planlayıb bunlarımızı. Mən sizə deyirəm. Ha bu oğlan. Bəli, taksi sürücüsü. Siz nə bilirsiz taksi sürücüsü? Elə bir görürsünüz siz hadisələri. Nə bilirsiniz taksi sürücüsüdür? Biz körpə uşaqdan danışmırıq. Biz yetkinlik yaşına çatmış bir qadından danışırıq. Yetkinlik yaşına çatmış qadının da ağlı elə bayaq dedim. Mən elə düşünürəm. Mən də deyirəm, ağlı bunu Kürdəmirə aparsın. Ey Türkiyədədir. Təyyarəyəm. Bayaq xanımdan bir şey soruşaq. Siz gəlinə xərclik kimi nəsə verirdiniz ya siz ya? Yoldaşı. Yoldaşı. Deməli o xərclilərdən yığıb. Yoldaşı maaşı onun kartonun əlində idi. Özdə işləyirdi. Axşamda taksi eləyirdi. Siz al bir dəqiqə. Bu gedəndə kartı da özü ilə aparıb, yoxsa kart qalıb? Yox, kartın içindəkini çıxardı. Pul, zat, kartdakı pul. Heç nə. Gördünüz, vəssalam. Deməli, pul oradan gəlib bura. Əli bəy. Hətta mən sizə əmin eləyirəm ki, bilet də oradan alır. Bir dənə, mən sizə bir şey deyim ki, bəsdir. Hər addım atanın arxasında deməyin ki, ay xəstədir, ay psixoloji problemi vardır. Xəstə adam bu işləri görmür. Burada bu insanın məqsəd yönünü atdığı bir addım var. Mən dedim ki, psixoloji problem var. Mən psixologam, mən dedim psixoloji problem var. Əli tutub gətirirsiniz, xəstədir, aldadıb aparıblar. Bunun 3 yaşı yoxdur, 5 yaşı yoxdur. Balaca uşağı deyil ki, onu aldadıb kimsə aldadır. Mən psixolog deyirəm, mən deyim ki. Özü elədiyi, özü bilib, özü addım atıbdır. Bu təyyarə məsələsi... Mən üzr istəyirəm, amma bəlkə bu kiminsə xəttinə deyə bilər qardaşlarının, digərlərinin. Mən elə deyər ki, burada satılma məsələsi var. 100%. Bu oğlan tərəfindən. Mən 100% əminəm ki, elə belə işlətmirəm. Könülün elə bir şey eləməz. Çünki o 7 ildir mənim qapımdadır. Mən onu dalı sıra. Bu oğlan tapılmalıdır, bu oğlan. Bütün sirrlərin hamısı bu oğlan. Ay hörmətli Maya xanım, biraz sakitlər. Sənə hələ bundan sonra uzun illər lazımdır ki, o nəvələrə baxmaq. Bir dəqiqə, bu satılma söhbəti deyirsən. Bir gəlin səhər durur ərin yanından. Yenə deyirəm, bunu bir maşına qoyub aparsaydılar, bunu bir, nə bilim, atla, eşəklə aparsaydılar. Yox, bu təyyarəyə minir. Təyyarəyə minəndə, təyyarəyə minənlər... Yəni, bu indi, Şahin də deyir ki, çox Kürdəmir dedin. Şahin deyir, olsun imişli, olsun, nə bilim, Azərbaycanın hansısa bir rayonu fərq etmir də, ora getmirik ki, durub maşına minək. 2 saata, 3 saata çataq, bilək ki, öz adamlarımızdır, bilək ki, oradan geri qayıtmaq bizə asan olacaqdır. Nə vaxtsa Türkiyəyə getmişdir bu qadın? Heç vaxt. Heç bir ölkəyə. Birdən-birə minib bu gedir, ay xanım, bunu nə satmaq? Bunu kimsə zorla aparır, sordu, qışqırardı havalimanında, kameralar var, polis var, neçə yeri keçir o? Neçə yoxlamadan keçir? Təhdid ola bilər, təhdid ola bilər, o başqa məsələdir, təhdid. Ay, Əli bəy, nə ilə təhdid olunur? Nə ilə təhdid? Əgər təhdid olunsa, demək, nə isə olub ki, onunla bunu təhdid edirlər də. Deməli, onda onun bu adamla nəsə, nə isə olubdur ki, o adam bunu təhdid edib, mindirib təyyarəyə aparıb satır. Demək, yenə də özünün nəsə hərəkəti var. Bəs yaxşı, onda, vəssalam da, mən söhbətin o yerinə gəlirəm də. Bəs mən də söhbətin o yerinə gəlirəm də. Əgər bu oğlanla münasibəti var idi.
oğlanla münasibəti var idisa, elə də bununla da davam edirdi, boğaza bununla çörə yemək gedərdi də. Elə yeyib də boğazı kahvaltını oyaq. Mən sadəcə düşünürəm ki, qadın məqsədli şəkildə öz addımını atıb gelişdirirəm. Müvəqqəti hisslərə qapılaraq. Bir dənə sual verəcəm xanım sizə. Xarici pasportu var idi mi, yoxsa yeni düzə? Şəxsiyyət rəsmi. Mən o şəxsiyyət rəsmiyyətlə gedirək, Türkiyənə Yəni, harada görülübdür ki, epilepsiya, epilepsiyanın bura aidiyyatı yoxdur da. Epilepsiya deyil, yəni sizin sinir vəziyyətdir. Çox şeylər var. Bəli. Bəlkə oğlunuz sizdən nə isə gizlədi. Xeyr, 7 il biz bir yerdə yaşamışıq da, mən bilirəm, mən oğlum... Siz gəlinizdə bir yerdə yaşayırdınız. 7 il, biz bir yerdə, 2 aydır mən gəlmişəm. Maya xanım, o qədər əmin olmayın, o qədər analar gəlib burada əmin olublar, sonra məlum olubdur ki, heç də məsələ... Mən, əgər pis olsa, mən gəlinimin dalısı... Bu adam özündən arxayındır. Mən zaqqısı bu dəqiqə gəlinimdir. Telefon xəttində kim var, Şahin? Mən onun dalısı hər şey danışa bilərəm, amma mən danışa bilmərəm. Çünki o mənim kızıydı, hədiqi kızım idi.